Əziz dostlar, Xırdalan şəhərinin tam mərkəzində, əsas yolun kənarında Təzə bazara, Köhnə bazara, KFC, McDonald's, 2 və 9 saylı məktəbin yaxınlığında ümumi sahəsi 52 kvadrat təşkil edən 2 otağa düzəlmə mənzilimiz satışa çıxıb, dəyərli dostlar. Yataq otağından eyvana çıxış var. Bura yataq otağıdır. Təmir olunub, lüstr və pərdələr asılıb, ancaq bir əşyaları yığıb evə köçmək lazımdır. Qiyməti də yaxşıdır. Real bazar qiymət təyin olunub. 107 min manat start qiymətdir. Mərtəbə də idealda 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. Ümumi sanuzeli aksesuarlarla təchiz olunub, duş kabinə yığılıb, keramika metli olan hissələr ümumilikdə isti döşəmədir. Əziz dostlar, bura qonaq otağıdır. Yaxşı da qiymət təyin olunub 52 kvadrat 107 minə Xırdalan şəhərinin tam mərkəzində. Qonaq otağının yuxarı hissəsində mətbəxi düzəldilib hər iki tərəfə. Mətbəx mebeli ilə təchiz olunub. Gördüyünüz kimi çox əla yerdədir. Tam mərkəzdə, Xırdalan şəhərinin mərkəzində, Heydər Parkına da yaxında, əsas yolun kənarında 107 min manat. Binanın iki sürətli müasir lifti var. 16 mərtəbə binanın 6-cı mərtəbəsi. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa nömrə ilə əlaqə saxlaya bilər.